Ücə çox pis əsəbləşirəm. Ücə sinirlərim oynayır. Aa, bir dənə divan seçmək istəyirik bayaqdandan. Hər ağızdan bir dənə söz çıxır. Rabia başqa divanı bəyənir, Şəhriyar başqa divanı bəyənir, Məryəm başqa divanı. 9 yaşın boyda əsnad da bir dənə divandan yapışıb ki, bunu alacağıq. Uşaqlar, gəlin siz baxın hər kəsin divan seçimlərinə. Sizcə ən gözəl divan kimin seçimidir? Ona görə də qərar verəcəyik biz. Gəlin. Valla nə yalan deyim. Bax bu mənim seçdiyimdir dostlar. Həm döşəməsinə görə, həm kreativ görünüşünə görə, həm çox ürək açıcıdır da, həm enli geniş. Yəni gözlə bir dəqiqə bu yapışdı mənim boynuma. Bu bunu mən bunu seçirəm. Bu mənim seçimimdir. İndi keçək o biriləri. Hə, keçək. Bu yaxşıdır. Qəşəng stəkan altı çay olsa, divan üstünə qoymalıyam. Masam var da. Hə. Ən yaxşısı da budur. Nədir? Bu da açılır. Ya Allah. Ya Allah. Hər yeri açılır. Onun üçün mən bu. Tamam. Bu qədər. Mən bu. Mən ən bildim bu divanı niyə seçmişəm. Ən yaxşısı, oturan yerdən də durub otağa getməyim, dayı da anlıq sürtməliyim, durum gedim güzgüyə baxım. O de, burada baxıb baxa sürtüm. Bir də saçım dağılsa baxım ki, ofuş yaxşı yığıb yoxsa yığan yerdə baxaram. Həm də qəşəng ağdır, həm də açılır. Rahat-rahat ləkələyərəm. Hə, o da perfect. Belki oturabilir, siz de gelip benimle oturabilirsiniz. Demək dostlar, bu nə üçün seçib? Onun kimi balaca görünür. Amma onun kimi də çox bilmişdi. Yəni istədiyiniz kimi böyüdə bilərsiniz. Oha. Oha, böyük Açıldı, divan. açılır. Olur, böyük Altdan bir da divan. açılır. Ver mikrofonu işlətmirsən, heç kəsin səsi də gəlmir. Əsnatın boyuna uyğun divan idi. Oldu hamı üçün yekə bir divan. Oldu, tap, hələ bu da- Həqiqətən çox böyük oldu. Bunları da çəkib yerə qal. Əla. Yox, əla yox. Gəlin indi mənim seçimimə baxaq, xahiş eləyirəm. Hazırsınız? Baxın, gəldim oturdum hə. Deyəcəksiniz, bax balaca divanı niyə seçib bu? Amma indi buna baxın. Asistanlar. Buyurun. Görün indi burada nələr baş verir. Ya Allah, bir. Kömək eləyin də uşağa. İki. Özündən prastinalı arkadaşlar baxın özünün prastinası var. Bu prastinadır. Plusdakı taxt olur. Şu adam gəldi, mən bir də otaqdan aşağıya prastina daşı, camaata prastina sər söhbəti yoxdur elə. Açacağam, hazır prastinası var, superdir. Siz özünüz indi qərar verin kimin seçimi daha gözəldir. Məncə bu. İstədiyiniz rəngdə eləyə bilirsiniz. Ha, birdən misal üçün desəz bu tündür, mən açıq istəyirəm. Yəni onu eləyə bilirik. Bunları da bilmirəm, amma Məncə məndə var. aynalı daha qəşəng. Yəni durub İzləyicilər seçsin. Mənki məncə daha qəşəng. Vəsə.